Çınar xanım, dünənki şikayətinizi istəyəcəm. Artıq loqoped var burada. Bir daha təkrar edəsiniz. Uşaq çox nadinçdir, fikir verməyin. Danışa bilməsə də bütün hərəkətləri və səsi ilə hər şeyi izah edir. Salam deyirəm hər birinizi. Xoş gəlmisiniz. Xanım, oğlumun 7 yaşı var, danışa bilmir. Yəni belə-belə hərəkətləri var. Danışa bilmir. Nitq gəlməsi deyirlər. Belə yəni. Hərəkətlərini. Əvvəla mən onu qeyd edeyim ki, salam, hər vaxtınız xeyir olsun, dəvətiniz üçün təşəkkür edirəm. İlkin növbədə mən onu qeyd edeyim ki, elə onun o aqressiyası onun danışmamağından irəli gəlir. Çünki uşağın 7 yaşı var, 7 yaşında balansında neçə söz var? Əvvəldən çox sözlər var, indi-indi yəni var sözlər. Amma! Mən eşitmişəm, bir ana, ata falan deyə bilir. Amma 7 yaşlı uşaq üçün məncə balacaq. Bəli, 7 yaşlı uşaq üçün ümumiyyətlə... Həm balacaq, həm çox hiperaktivdir. Mən onu qeyd edeyim ki, artıq 5 yaşında nitqin bütün tərəfləri formalaşır və bitir. Yəni, hal-hazırda uşağın bu vəziyyətdə normal cümlə qurması, yəni bizi kimi tam səlis bir nitqə sahib olması lazımdır.